Əhalisi 1500-dən çox olan Sabirabadın Mürsəlli kəndi 12 il bundan əvvəl qazlaşdırılıb və evlərə smart kart tipli sayğaclar quraşdırılıb. İndi həmin sayğaclar yeni, mexaniki sayğaclarla əvəzlənir. Bu isə sakinlərin narazılığına səbəb olur. Hal-hazırda bu smartların 99% tam qaydasında işləyir. Bunlar mahnı eləyir ki, istismar müddəti bitir. Ona qalsa enerji sayğaclarının istismar müddəti 20 ildir bitir, dəyişən yoxdur. Çünki sərfəli yandırır. Onlar üçün sərfəli yandırır, bizim üçün yox. Çünki il dəyişəndə balansı geç təzələyirlər. Yəni, abonentin xeyrini olmur da bu. Burada avtomatik təzələnmə də avtomatik gedir. Kənd sakinləri iddia edir ki, sayğacı dəyişdirməyə gələnlər narazılıq edənlərə hədə qorxu da gəlirlər. Bunlarla 2-3 saat mən dirəşdim, onlar bir yana, mən bir yana. Məni axırda hədələdilər, qorxudurlar ki, sən icazə verməsin, sənin gedib kartu idarədə bloklayacaq. Sən özün öz əyəqi ilə gələsən, yalvarasan bizə, hətta diz çökəsən. Sakinlərin sözlərinə görə mövcud vəziyyət 2 aydan çoxdur davam edir. Artıq bir çoxunun sayğacı dəyişdirilib, bəzilərinin də kartı bloklanıb. Yeni sayğacıdan istifadə edən bir neçə abonentin isə borcu olduğuna görə qazı kəsilib. Mən şöz kimi işləyə-işləyə dəyişirlər, dəyişmək istəyirlər. İndi dəyişmədiyimə görə, imtina verdiyimə görə də mən şöz kimi kartını bulamlayıblar. Mən qonşumun gəliblər, kasıb alədirlər, 2 dənə. O birisi şöz kimi qoyublar. 300-ünə qədər aralarında borc yarandığına görə kəsiblər, bulamlayıb, təmiz qazı kəsiblər, çıxıb gediblər. Məsələ ilə bağlı Salyan Regional Qaz İstismar İdarəsinin Sabirabad xidmət sahəsi ilə əlaqə saxladıq. Bildirildi ki, 2011-ci ildə Mürsəlidə quraşdırılan smart kart tipli sayğacların istismar müddəti başa çatıb və buna görə də qaz təzyiqi buraxmır. Vətəndaşlar istəsələr də, istəməsələr də sayğaclar bir mənalı şəkildə dəyişdirilməlidir. Azərqazın anbarında da yalnız mexaniki sayğaclar olduğundan evlərə digər sayğac quraşdırmağımız mümkünsüzdür. Sakinlərin ittihamlarına gəlincə qurum rəsmisi heç kimə hədə qorxu gəlinmədiyini, lakin sayğacların dəyişdirilməsindən imtina edən abonentlərin kartlarının bloklandığını vurguladı. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, TV Xəbər, Sabirabad.